Bugün Tələbə Güc Mərkəzinin üzvləri Azərbaycan Dövlət İqtisad Universitetində tələbələrə edilən təzyiqlərə görə etiraz aksiyası keçiriblər. Daxili İşlər Nazirliyinin yaxınlığından görüşə başlayan tələbələr Baş Prokurorluğun önündə saxlanılıblar. Ümumilikdə aksiya zamanı 5 tələbə saxlanılıb. Tələbələr aksiyanı baş tutmuş hesab edib. Bildiriblər ki, ölkədə istənilən tələbəyə qarşı haqsızlığa susmayıb etiraz edəcəklər. Əhməd, bugünkü aksiyanı keçirməkdə məqsədiniz? İqtisad Universitetinin Başqanı çıxarın qarşında. İqtisad Universitetinin tələbələrin təhdid edən rəsmlərinin cəzalandırılmasını tələb edirik. Əlbəttə azadlığımız var. Əlbəttə çəkin. Əlbəttə çəkin. Əlbəttə çəkin. Əlbəttə çəkin. Günlər boyu dinlənmir. Bunu web sitələrin rəsmləri, qəfiyyətli tələbələrə bir növ üzr istəmərəm. Mən jurnalistə mənlə güləşmə burada. Yaz qalır. Edilən haqsızlıqlara susmamalıdır. Tələbə Güc Mərkəzi, tələbənin ən kiçik problemində onun yanında olacaq. Tələbəyə ədalət, tələb etməyə gəlirik. Tələbəyə ədalət, tələbəyə ədalət. Depo mavinləri və dekanları təhdid elədiyi xanım tələbələrdən və bütün tələbələrdən Para aparırsınız. Təhdid etdiyiniz bütün tələbələrdən özür istəyin. İmtihan sualların tam şəkildə tələbələrə təhdid edin. Üzrünüzə qalmaq cümlələri ilə yox. Sır qafa olaraqdan sarfa başlanmıyor. Hara aparsız? Gənclərə hara aparsız? Əhməd Aksan baş tutmuş hesab edirsə. Baş tutmuş hesab. Tələbələr gəlir.
Talebeler de mi bağlayacak? Talebelerimiz Kürbüz Kürbüzlerinde. Ben İktisat Üniversitesi'nde talebelere karşı haksızlık ve zorakçılık halları baş verir. Artık ki talebelere imtihan sualları verilmir. Bununla bağlı talebeler bir sürü itirazlar edipler. Bir de talebe güç merkezi olarak bir müddet sosyal faaliyet olmadan onlara destek verilir. Lakin buna bakmayarak üniversitede müəyyən geri adımlar atılır. Lakin tam olarak istediğiniz kimi adımlar elde edemediğiniz için. Yoldan çıkın, yoldan çıkın, yoldan çıkın, yoldan çıkın. Şimdi ben güreşme burada. Keçirilme kaydaları, imtihanların yeni keçirilme kaydaları talebelere rəqs sorusu əsasında aparılsa ve talebeler necə istəyirsə o şəkildə keçirilsin imtihanlar. İqtisad Universitetinin rəhbərliyi imtihan suallarını vermirlər talebelərə. Bu da təbii ki çətinlik yaradır bizim üçün. Bir də istəyirik ki talebelərə imtihan sualları verilsin və tələbə güc mərkəzi olaraq İqtisad Universitetinin rəhbərliyi başda olmaqla bütün universitetlərdə talebelərə təzyiq edən universitet rəhbərliklərini qınayırıq və onların talebelərə həmin tətil olunan tələbələrdən izr istəməsini tələb edirik. Sizin adı soyunuz nədir? Qatmatik yazan tələbə. Bəyanatı oxuyun zəhmət olmasa. Tələbə güc mərkəzləri baş verən problemlərə həlli üçün. Haydi. Hara aparırsınız? Qaç qabağın. Ya kasa yap şimdi burada. Bayra, bayra. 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 Yolu boşaldı. Sarışım yolu boşaldı. Hoppa kal yatma. Kes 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 Tələbələr hansı tərəfə aparıldı, deyə bilərsiniz? Qopatur. Qamrı yaxına gəlir, yaxına gəlir. Bu yarası üçün. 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 Siz nə ağır gəlidir? Günək. O hazır da baxdı. 57. O aksiya iştirakçısıdır, hara aparırsınız? Aksiya iştirakçısıdır. O aksiya iştirakçısıdır. Hara aparırsınız? Gel, gel, gel. Gel, gel. Bayra, bayra, uşaqlar, bayra. Bayra. Bayra, otur uzun. Bayra, bayra. Bayra. Yavaş yavaş.